Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Qətl törətməkdə təqsirləndirilən meyxanaçı Rəşad Əmirov Qaradağ rayon polis idarəsinin müvəqqəti saxlama yerindən Ədliyyə Nazirliyi Penitensiyar xidmətinin Bakı İstintaq Təcridxanasına köçürülüb. Reportun əldə etdiyi məlumata görə meyxanaçı noyabrın 11-dən təcridxanada saxlanılır. Qeyd edək ki, qətl hadisəsi noyabrın 9-u saat 05 radələrində Qaradağ rayonu ərazisində qeydə alınıb. Belə ki, 1979-cu il təvəllüdlü İskəndər Mehdiyev çoxsaylı bıçaq xəsarəti ilə qətlə yetirilib. Faktla bağlı Qaradağ rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanılıb. Hadisə ilə bağlı İskəndər Mehdiyevin tanışı 1984-cü il təvəllüdlü Rəşad Əmirov istintaqa cəlb edilib. Qaradağ rayon məhkəməsinin qərarı ilə onun barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Hadisənin şəxsi münasibətlər zəminində baş verdiyi bildirilir.